Salam əziz dostlar. Bu gördüyünüz kitab Azərbaycan tarixi 9-cu sinif dərsliyidir. 1995-ci ildə öyrətmən nəşriyyatında nəşr olunubdur. Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən təsdiq olunmuş dərslikdir. 1995-ci ildə elə Heydər Əliyev dönemində nəşr olunmuş bir kitabdır. Nəyə görə biz bu kitaba istinad edəcəyik? Deməli, Azərbaycan tarixini yazan tarixçilər son dövrlər iddia edirlər ki, tarixdə Talış xanlığı adında bir xanlıq, dövlət qurumu mövcud olmamışdır. Bu iddiaların nə dərəcədə əsaslı olub olmadığını indi biz baxacaq, xanlıqlar bölməsindən biləcəyik. Burada xanlıqlar bölməsi var. İrəvan, Naxçıvan və Talış xanlıqları 108-ci səhifəyə nəzər salırıq. Bəli, İrəvan, Naxçıvan və Talış xanlıqları. Təbii ki, biz aidiyyatı üzrə Talış xanlığına nəzər salacağıq. İlk əvvəl gördüyünüz kimi xanlığın adı Talış xanlığı kimi qeyd olunur. Görək indi bu arasında nə yazırlar. Talış Səfəvi dövləti tərkibində özünə məxsus yer tutur, bəzən daxili idarə etmədə müstəqilliyə nail olurdu. Gördüyünüz kimi Talış Səfəvi dövləti tərkibində, yəni Talış burada ayrıca bir ölkə, ərazi vahidi kimi qeyd olunur. Daxili idarə etmədə müstəqilliyə nail olurdu. Bu isə o deməkdir ki, yəni o dövr üçün muxtariyyət demək idi. Yəni hətta Səfəvilər dönəmində belə Talışlar özünü idarə etmək hüququna yiyələnmişlər. Yəni bir növ muxtar statusunu taşımışlar. 17-ci əsrin sonu, 18-ci əsrin başlanğıcında Səfəvi dövlətinin dağıldığı şəraitdə nüfuzlu Talış əyanlarından bir neçəsi özünü müstəqil hakim elan edərək rəqiblərinə qarşı mübarizəyə başladı. Bu mübarizədə Qızılağaclı Musa Xan qalib gəldi və Astaranı Talışın mərkəzinə çevirdi. Deməli, burada nə demək istəyir? Xanlığın ilk paytaxtı mərkəzi Astara olmuşdur. Bu da onu göstərir ki, xanlığa Lənkəran xanlığı kimi ad vermək, Lənkəran xanlığı kimi qeyd etmək, Lənkəran xanlığı adı altında təqdim etmək tamamilə yanlış bir fikirdir. Çünki xanlığın 40 ildən yuxarı bir müddət ərzində mərkəzi məhz Astara olmuşdur. Lakin Nadir Şahın hakimiyyəti dövründə mərkəzi hakimiyyətin güclənməsi ilə vəziyyət dəyişdi. Musa Xan Talışlı hakimiyyətdən əl çəkməli oldu. Bəli, Nadir Xan dönəmində bilirsiniz ki, mərkəzi hakimiyyət kifayət qədər gücləndi. Bunlar haşiyədir təbii ki. Musa Xan Talışlı hakimiyyətdən əl çəkməli oldu. Bu zaman Talışlı Ərdəbilli Seyid Abbas yüksəlməyə başladı. Daha bir nüans. Bu nədən ibarətdir? Yəni, fikir verin. Musa Xan Talışlı hakimiyyətdən əl çəkməli oldu. Bu zaman Talışlı Ərdəbilli Seyid Abbas. Yəni, Ərdəbili bir növ Talış ölkəsinin bir şəhəri kimi təqdim edir burada. O Nadirin hakimiyyətini tanıyaraq oğlunu gələcək Talış xanı Cəlalı, yəni Qara xan adı altında məşhurdur bu xan, onun yanına göndərdi, yəni Nadirin yanına. Seyid Abbas Nadirin fərmanı ilə Talışın irsi hakimi elan edildi. Nadirin ölümündən sonra Talışda da xanlıq yarandı. Yenə də Talış, yəni görürsünüz ki, bir ərazi vahididir, ölkədir. Onun banisi Seyid Abbas oldu. Seyid Abbas öldükdən sonra Talış xanlığını 40 ilə yaxın dövr ərzində Qaraxan idarə etdi. Qaraxan hakimiyyəti möhkəmləndirmək məqsədi ilə silahlı qüvvələrini artırdı. Tabe olmayan əyanların torpaqlarını müsadirə etdi. Xanlığın mərkəzini Lənkərana köçürdü. Yəni, üstündən bir 40 il keçəndən sonra, bəlkə daha çox, xanlığın mərkəzi Lənkərana köçürdü. Bundan sonra Lənkəranın siyasi, sosial, iqtisadi, siyasi və mədəni inkişafı sürətləndi. Bu dövrdə Gilan xanlığı Talış üçün ciddi təhlükə yaradır. Onun dincliyini pozurdu. İran hökmdarı Kərim xan Zənd, bu Zəndlər sülaləsinin banisidir. Gilanlı Hidayət xanı müdafiə edir. Talış xanlığı ilə mübarizədə ona hər cür köməkliyi göstərirdi. Hətta Astaranı deməli Talış xanlığından qoparıb Gilan xanına vermişdi. Sual oluna bilər nəyə görə? Cavabı təbii ki, çox sadədir. Çünki Talış xanlığı Zəndlərin mərkəzi hakimiyyəti üçün əsas təhlükə mənbəyi idi. Sonradan biz görəcəyik ki, Qacarların hakimiyyəti dövründə Talışlar nə dərəcədə baş ağrısı olmuşlar mərkəzi hakimiyyət üçün İran məkanında.
Quba xanlığına qarşı silahlı hücuma hazırlaşan Hidayət xan Talış xanlığına qarşı çıxdı. Talışlar müqavimət göstərsə də onun qarşısını ala bilmədi. Talışların bəziləri cavada çəkildi, mübarizəni davam etdirdi. Fətəli xanın sonra Talış xanlığı ilə ittifaq münasibətlərindən burada bəhs edir, kömək göstərirdi yazılır. 1779-cu ildə Kərim xan Zəndinin ölümündən sonra Gilan xanlığının hücumları ara verdi. 1786-cı ildə Talış xanlığında hakim edən bir Mustafa xan gəldi. Bir Mustafa xan müstəqil siyasət etməyə başladı. Bu kitabın deməli durumu elə də ürək açan deyil. Çünki köhnə kitablar arasında götürmüşəm bu kitabı. Sual ola bilər, 1995-ci ildən bu yana nə dəyişib? Nəyə görə xanlığın adı, Talış xanlığının adı, Lənkəran xanlığı adı altında təhrif olunub? Yeri gəlmişkən bu kitabda Talış xanlığı istisnə heç bir xanlığın adı dəyişdirilməyib. Yalnız Talış xanlığının adı. Əlbəttə, əsaslı bir, tutarlı bir argument gətirə bilməzlər. Çünki zaten tutarlı bir argument yoxdur. Cavabı əslində bəllidir. Nəyə görə Talış xanlığı tarixdən çıxarılır? Talış adı ümumiyyətlə tarixdən çıxarılır. Sadəcə biraz düşünməyinizə gərək vardır. Nəticə çıxarmağı sizin öhdənizə buraxıram, əziz dostlar. Sağ olun, Allah amanında.